Ən baxımlı stand-up show yenidən qarşınızda. Niyə biz yoldaşlarımıza görə üzr istəyirik? Əksinə sənin bəxtin var. Yaxşı ki, ayaq üstə tullanmamış. Fərqli yumor. Necə də şirinsiz 5 yaşında, rəhsə qorxun. Fərqli yanaşma və bol gülüş. Əgər pivə ilə gedirsə, deməli, nəyəsə yarayır. Varlı həyatı çəkib kasıblara göstərirlər. Sabah. Mən əcnəbilərlə görüşən xanımlardan xoşum gəlmir. Demə, ağa qaqaş düz deyirsən, mənim də xoşum gəlmir. Saat 23:10-da ATV-də. Təbaşir. Elə bir şah adıdır. Çəkilin, şah Təbaşir gəlir.